Azərbaycan Haqq Savaşında qazandığı zəfərlərlə əzəli torpaqlarımızı əbədiyyətə dək bizlərə qaytardı. Bu zəfərlərin qəhrəmanları olan şəhidlərimiz və qazilərimiz bizlərin baş tacımızdır. Bugün 1992-ci ildə işğaldan sonra ermənilər tərəfindən dırnaqarası qələbə simvolu kimi qoyulan tank abidəsi götürülüb. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Söz gedən tank Şuşaya girməyə cəhd edən ilk tank olub. Erməni Qaqiq Avşaryanın idarə etdiyi 442 nömrəli tank ekipaj üzvü ilə birlikdə Azərbaycanın milli qəhrəmanı Albert Agarunov tərəfindən məhv edilmişdi. O sevgili bir bayrağı Bugün Şuşa şəhəri azaddır və sonsuza dək azad qalacaq. Şuşanı azad etmək Albert Agarunovun qisasını almaq demək idi. 1992-ci ildə Şuşaya bayraq sancmağa girən ilk erməni tankını vuran, sonra onların sayını 9-a çatdıran, hətta bir mərmi ilə iki düşmən tankını vurub Yahudi buterbrodunu yaradan, şəhid olan əskərlərin üstündən keçməsin deyə tankdan düşəndə snayperlə vurulan Albert Agarunov. Ermənilər məhz Agarunovun vurduğu o tankı rəngləyib, qayanın başına qaldıraraq, üzü Şuşaya nişan alırmış kimi qoyub, güva rəmz yaradıblar. Albert Agarunov müharibədən əvvəl İsrailə getmək üçün viza alsa da, o, vətən torpağını müdafiə etmək üçün cəbhəyə yollanır. Qarabağ müharibəsi başlayarkən Agarunovun evə gələrək cəbhəyə könüllü yazılması xəbərini ailəsinə bildirməsi ailəsində ani çaşqınlıq yaradıb. Onun ailə üzvləri bu xəbəri bir mənalı qarşılamayıb. Ailəsi bu yaşda Agarunovun həyatını risk atmasını istəməyib və dolayısı yolla onu müharibəyə getmək fikrindən çəkindirməyə çalışsa da Agarunov cəbhəyə yollanıb. 1991-ci ilin oktyabrında Albert Səbail tank taboruna könüllü yazılır. Taborda yalnız 3 tank vardı. 533, 534, 535-ci heyətlə bölüşdürülərkən Albert 534-cü ekipaja düşür. Amma o israrla 533-ü istəyir. Səbəbini soruşarkən komandirinə 533 yəhudilərin uğurlu rəqəmidir deyir. Şuşaya daxil olmağa cəhd edən ilk erməni tankına flagman tank kimi şəhərə asılacaq öz aləmlərində fəxri erməni bayrağı verilmişdi. Tankın komandiri isə Qaqiq Avşaryan idi. Lakin 442 nömrəli erməni tankı Şuşaya girməyə cəhd etdiyi anda Albertin idarə etdiyi 533 nömrəli tank tərəfindən vurulur və tankın bütün heyəti məhv edilir. Adı nədir sənin? Albert. Albert, hansı millət nümayəndəsən? Yahudi. Yahudilər Azərbaycan torpağını qorumağa məcbur. Ona görə mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Heç nə məcbur eləmir. Nə qədər təxminən qalmaq niyyətindəsən? Müharibənin axırına kimi. Albert Agarunov Xankəndi, Daşaltı, Cəmilli istiqamətində gedən döyüşlərdə erməni işğalçılarının xeyli canlı qüvvəsini, zirehli texnikasını məhv edib. Düşmənin iki tankı bir-birinə yaxınlaşan zaman Agarunov bir mərmi ilə iki tankı vurub. Buna görə bu metod döyüş yoldaşları tərəfindən Yahudi Buterbrod adını alıb. Ermənilər onun başına 5 milyon rubl pul mükafatı qoymuşdular. Şuşa Laçın yoluna doğru irəlləyən Agarunov burada tankının sürücüsünə həlak olmuş Azərbaycanlı əskərlərin və mülkü vətəndaşların cəsədlərinin üstündən keçməməyi tapşırmışdı. Ona yol göstərmək üçün tankdan endiyi zaman erməni snayperinin açdığı ateş nəticəsində şəhid olmuşdur. Kapitan Albert Agarunov 1992-ci il 11 mayda Şəhidlər Xiyabanında dəfn olunub. Dəfni zamanı bir tərəfdə Molla Quran, o biri tərəfdə isə Ravvin Tövrat oxuyurdu. Ölümündən sonra 7 iyun 1992-ci ildə Azərbaycanın milli qəhrəmanı adını alır. O, həmçinin 2014-cü ildə vətən övladı, 2016-cı ildə isə Həzi Aslanov ordenləri ilə təltif olunub. Milli qurur simvollarımızdan birinə çevrilmiş Agarunov irsi ən çox yad olunan müharibə qəhrəmanlarındandır. Azərbaycanda onun şərəfinə xatirə lövhələri, büst, küçə və 2019-cu ildə həmin küçədə qəhrəmanın 50 illik yubileyinə həsr olunan heykəl ucaldılmışdır.